Onda qeyd edək ki, təkcə son 20 gündə paytaxt və bölgələrdə keçirilən silsilə əməliyyatlarla 5 mütəşəkkil dəstə ələ keçib, 46 nəfər saxlanılıb, 1 nəfərsə polisə odlu silahla müqavimət göstərdiyi üçün zərərsizləşdirilib. Nəticədə 250 kg müxtəlif xassəli narkotik vasitə, psixotrop maddə, elektron tərəzilər və 11 min ədəd ekstazi və metadon həbri qanunsuz dövriyyədən çıxarılıb. Saxlanılanlar barəsində həbs qət imkan tədbiri seçilib. Həmin şəxslərin daxil olduqları narkoşəbəkənin ölkə daxilində və xaricindəki digər üzvlərinin saxlanılması istiqamətində əməliyyatlar davam etdirilir.